bu təsəllini bizdən ayırmaq istəyirlərsə, biz də buna qarşı nəsə eləməliyik. Qarabağ dumdaq maçı zamanı azərkeşlərlə polis arasında mübahisə düşüb. Məlumata görə stadionda iki azərkeş arasında davlı olub. Polis onları sakitləşdirmək istədikdə isə azərkeşlərlə toqquşma baş verib. Bunun ardınca polis dubinka və göz yaşarıcı qazlardan istifadə etməli olub. İmarət Azad Azərkeş Qrupu İdarə Heyətinin üzvü Elvin Quliyev azərkeşlərə qarşı olan polis təzyiqini qınayıb. O qeyd edib ki, bu hadisənin təkrarlanmaması üçün bir sıra qurumlara öz iradlarını bildirəcəklər. Qarabağın oyununda azərkeşlərlə polis arasında münaqişə yaranıb. Özüm orada olmamışam, idarə heyətinin böyük əksəriyyəti orada olmayıb. Amma görüntülərdən gördüyümüzə qədər, yəni çünki kənar insanlar çəkib, internetdə paylaşdığı, YouTube-da paylaşdığı, gəncləri bərk deyək ki, biber qız qazı sıxıblar, sonra dubinka ilə vurublar. Açıq mən araşdırmamışam, amma bu günləri bizim toplantımız olacaq. Görüş təşkil edəcəyik, öz aramızda müzakirə edəcəyik, orada olan insanlarla dinləyəcəyik, çalışacağıq, polis o müəyyən və sahiblərlə görüşək, aydınlaşdıraq, məsələ nə yerdədir, nə səbəbdən baş verib. İstənilən halda nə baş versə belə, gənc yaşlı uşaq, 16-15 yaşında uşaqlara biber qazı sıxmaq düzgün deyil, dubinka altına salmaq düzgün deyil. Əgər kimsə münaqişə yaradırdısa, onları zərərləşdirmək çox asandır. Biz özümüz də o adamlara, polisə kömək eləyə bilərdik ki, xuliqanlıq yaradan, provokasiya yaradan insanı çəkək turbinadan götürək. Çünki biz istəmirik. Bəlkə heç biz imarətimizə deyil, bir nəfərə görə bir insan dubinka altına salmağı düzgün deyil. Bu bir məsələ. İkinci məsələ də ki, mən özüm araşdıracağım idarə heyətinə söhbət eləyəndən sonra düşünürəm ki, müəyyən orqanlara artıq müraciət eləməyin vaxtıdır. Mən görüşüb söhbət edəcəm rəhbərliklə və polis rəhbər şəxslərindən mümkün olsa, mən öz təklifimi eləyəcəm. Görüşüm deyim ki, problem nədədir, gəlin birlikdə həll eləyək. Yox, əgər biz problemi həll eləyə bilmiriksə, yaxşı, biz də özümüzü müdafiə eləməliyik. Hər oyun biz bu sevgi ilə yaşayırıq, təsəlli alırıq. Qürbətdə bir bizim bəstəmiz var, təsəllimizdir. Yəni, biz öz vətənimizə də qürbətdəki kimiyik də. Ağdamın təsəllisidir, Qarabağın təsəllisidir. Düşünürəm, bu təsəllini bizdən ayırmaq istəyirlərsə, biz də buna qarşı nəsə eləməliyik.